Sumqayıtda evə silahlı hücum olub, ölən və yaralılar var. Ərazi hüquq-mühafizə orqanlarının əməkdaşları və təcili yardım briqadası cəlb olunub. Hazırda istintaq tədbirləri davam etdirilir. Hadisə ilə bağlı daha ətraflı məlumatı ərazidə olan əməkdaşımız Gündüz Vaqifoğlu indi bizə çatdıracaq. Hər vaxtın xeyir olsun. Gündüz, silahlı basqınla bağlı ən son təfərrüatlar, məlumatlar nədir, səndən eşidək. Hər vaxtınız xeyir olsun Vəfa. Bəli, hadisənin baş verdiyi ərazidə Sumqayıt şəhəri Corat bağları adlanan yer və 16-cı mikrorayon. Deməli, hadisə bu iki mərtəbəli fərdi yaşayış evində baş verib. Təbii ki, hazırda içəridə sizin də qeyd etdiyiniz kimi prokurorluğun əməkdaşları və Daxili İşlər Nazirliyinin istintaq qrupu burada araşdırma aparır. Ona görə də evin qarşısına kənar şəxslərin buraxılmasına, yəni keçməsinə icazə verilmir. Hadisə necə baş verib, bununla bağlı qısaca məlumatları çatdırım. Deməli, silahlı şəxs səhər saat 6 radələrində fərdi yaşayış evinin qarşısına gəlib, təbii ki, silahlı şəkildə və evin əsas qapısından həyətə keçib və mənzilə daxil olanda ilk qarşısına çıxan 38 yaşlı Suzana Karakaş olub və elə o ilk atəşlə həmin şəxsi yerində qətlə yetirib. Daha sonra səsə ikinci mərtəbədə yaşayan atası 73 yaşlı Dağbəy Fərəcov həyətə düşüb və silahlı şəxs növbəti atəşi həmin şəxsə açıb və Dağbəy Fərəcov da elə həyətdə, yəni burada həyatını itirib. Daha sonra təbii ki, bu atəş səslərinə yaxınlıqda yaşayan qonşular gəlib və onlardan biri də ərazidə, yəni burada xidmət aparan sahə müvəkkili olub, Etibar Sarıyev və onun atası Mehman Sarıyev gəlib və onlar da bu atəş zərbələrindən sonra yaralanıblar. Bundan başqa iki nəfər yaralanandan sonra onu qeyd edim ki, içəridə, yəni bu qətli törədiləndə ailə üzvlərinin hamısı içəridə olub. Onlardan biri də həyatını itirən Suzana Karakaşın həyat yoldaşı Sərxan Karakaş olub ki, o yaralanıbdır. Digər şəxs də Dağbəy Fərəcovun həyat yoldaşı Tərlan Fərəcova olub ki, yaralanıb və hər 4 nəfər yaralanan şəxs Sumqayıt şəhər tibb məntəqəsinə, yəni mərkəzi xəstəxanaya yerləşdirilib. Hazırda vəziyyətləri ilə bağlı məlumat o yerdədir ki, üçünün vəziyyəti ağırdır. Yəni sahə müvəkkili Etibar Sarıyevin vəziyyəti isə orta ağır qiymətləndirilir. Ərazidə istintaq gedir və yenə qeyd edim ki, Daxili İşlər Nazirliyinin əməkdaşları və prokurorluğun əməkdaşları buradadır və araşdırma aparırlar və hadisəni törədən şəxsin kimliyi barədə, yəni araşdırmalar gedir. Onu da qeyd edim ki, ərazidə həm də müşahidə kameraları var. Yəqin ki, irəliyən saatlarda həmin şəxsin kimliyi artıq məlum olacaq və təbii ki, uzağa qaça bilməyəcək. Bununla da bağlı yaxın saatlarda yəqin ki, ictimaiyyətə açıqlama veriləcək. Buradayıq və baş verən prosesləri yaxından izləyirik. Onu da qeyd edim ki, hadisə baş verəndə içəridə həm də həyatını itirən Susana Karakaşın iki az yaşlı qız övladı olub və qonşular, yəni qorxan o iki uşağı təbii ki, hadisədən çox qorxublar, sarsılıblar və onları içəridən dərhal çıxardıb qonşu evlərə yerləşdiriblər və yaralıları da elə qonşuların köməkliyi ilə xəstəxanaya tibb məntəqəsinə göndəriblər. Bəli, baş verənlər bundan ibarətdir. Ərazidə yenə qeyd edirəm ki, ən son məlumatları əldə edən kimi dərhal ayrı 24-ün efir vasitəsilə tamaşaçılarımızın nəzərinə çatdırmağa çalışacağıq. Hələlik söz sizdə, Vəfa, buyurun.